Salam hörmətli riyaziyyat müəllimləri. Mən Arzu Ələddin qızı sizin nəzərinizə bir elanı çatdırmaq istəyirəm. Qeyd edim ki, bizim bu qrupumuzda həm sizin məktəbdə işlətməyiniz üçün kiçik summativ qiymətləndirmələr, böyük summativ qiymətləndirmələr, icmal, yəni həftəlik icmallar, bəzən bir ay bütöv şəkildə göndəririk və siz hazır şəkildə icmallarınızı əldə etmiş olursunuz, illik planlamanızı əldə etmiş olursunuz. KSG-dən öncə əlavə KSG-lər göndəririk ki, şagirdləri yoxlayasınız. Hər ay monitorinqlər göndəririk. Hər həftə 5-8-ci siniflərdən işçi vərəqlər göndəririk. Eləcə də pilot siniflər üçün KSG və BSG-lər də yazılır. Onlar da eyni qayda ilə KSG-dən öncə KSG-yə hazırlıqlar və BSG-lər göndərilir. İşçi vərəqlər də öz yerində. Aylıq monitorinqlər yenə də 5-11 bütün siniflərdən və əlavə olaraq sizə hədiyyə 5-ci, 8-ci sinif, yəni 5, 6, 7, 8-ci siniflər üçün sınaq qrupu hədiyyə olunacaq ki, şagirdlər həftə ərzində, ay ərzində keçirilən bütün mövzuların sınaqlarını işləmiş olacaqlar. Beləliklə siz hazırlıqda şagirdlərinizə də həmin sınaqları işlədə bilirsiniz və sizə hədiyyə olunur bir də 9-11-ci sinif qrupu. Orada da yenə də buraxılış sınaqları, mövzu sınaqları paylaşılır. Aylıq ödəniş sadəcə 8 manatdır. Yəni hamısı birlikdə 8 manat. Bəzən müəllimlər çaşırlar, elə bilirlər ki, bunların hər biri 8 manatdır. Xeyr. Bunlarda hamısı üçün sadəcə 8 AZN ödəməklə qrupumuza qoşula bilərsiniz. Videomuzu bəyəndinizsə, bəyənməyi, şərh yazmağı və paylaşmağı unutmayın. Qrupumuza qoşulmaq istəyirsinizsə 051 641 88 34 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Məncə bu qrup sizin üçün çox-çox faydalı olacaq. Diqqətiniz üçün təşəkkür edirəm.